Milleti yandırırlar sınıfa. Zir, zibil, infeksiya, xəstəlik. Bütün dünyanı basır. Bax, bu vətəndaşlar susundan yanır. 4 kəndi susuz qoyublar. Nədir, nə səbəbdir bilinmi? Bir qrup Sabirabad sakini Kanal 13-ə şikayət məktubu ünvanlayıb. Şikayətçilərin sözlərinə görə, Sabirabadın bir sıra kəndlərini içməli su ilə təmin etməli olan Sabir su kanalının qarşısı kəsilib. Şikayətçilər həmçinin su kanalında antisantar durumun hökm sürdüyünü də bildirib. Gördüyünüz kimi bura Sabir kanalıdır, bu da Şuruqdir. Baxın, antisantari olmağı bir yana, heç bu suyu da vətəndaşlara vermirlər. Baxın, burada su hal-hazırda şişib, köpüb. Buradan isə bağlayıblar, özə baxın, zir-zibi. Bax, görürsünüz ki, su bağlanıb, indi gəlin keçib qarşı tərəfə. Görürsünüz ki, qarşı tərəfə su axır, axmır, fikir verin. Baxın, bağlayıblar buranı. Milləti yandırırlar sınıfa, zir-zibil, infeksiya, xəstəlik. Bütün dünyanı basır, bax, bu vətəndaşlar susundan yanır, 4 kəndi susuz qoyublar. Nədir, nə səbəbdir bilinmi? Bəhanələr çoxdur. Amma fakt göz qabağındadır ki, baxın, görürsünüz ki, indi burada da belə çıxır ki, kimin adamı var, kimin pulu var, ona su gedəcək, yoxdur, yetməyəcək.